Qardaş, bu xalq qarşısında 1000 manat pensiya alır. Mən alıram 160 manatdan, ha prezident. Bir belə də pullarımın hamısı gedir bu məktublara. Qarabağ qazisi Quliyev Elşad Elbrusoğlu illərdir ki, məmur səhlənkarlığından kirayələrdə yaşadığını iddia edir. Dəfələrlə ölkə başına müraciət etdiyini qeyd edən qazi probleminin həll olunmadığını və hələ də sağlamlıq durumu pis olan övladları ilə əziyyət çəkdiyini bildirir. Şikayətçi iddia edir ki, aldığı prezident təqaüdünü prezidentə məktub yazmağa xərcləyir. Qardaş, mənim şikayətim 3 balam var, 3 əsgər böyüdürəm. Şikayətim ancaq bugün prezidentimin bizə göstərdiyi qayğıdan bəhrələnmək istəyirəm mən də. Bu da budur ki, bugünləri 12 illi kirayələrdə qalıram. Bugünkü nə kimi aldadılar, gedirəm savadsızlığımdan. Nə balalarımın maşınını verirlər, nə evini verirlər. Bunların da hamısına pul istəyirlər. Mən də bunlara 1 manat pul verə bilmərəm. Şikayətim bununla bağlıdır. Çox üstümə düşürlər icra orqanlarından. Nə bilim, polisləri göndərirlər görsən. Bir balaca tükərimiz var. Orada yenə balalarımızın çörəyini qazandıq. Bir də bu müəyyən gəlirlər, haqlar istəyirlər. Buna da doğrudan mənim qanım götməz də. Mən bunlara mən nə cür edeyim ki, mənim qardaşım? Mən axı doğrudan canımı qoydum da, bu vətənə qoydum canımı. Pis yaxşı qoydum canımı. Bugünləri 100 dənə Qarabağ əhli yığılır, Allah hamının köməyində olsun. Hələ bir söz deyir, mən də bir söz deyirəm. Mən heç kimə heç nə demirəm. Onda bir şey bilirəm ki, elə Qarabağ əhlilərinin akadisa 80% hamısı rüşvət xoruymuşlar. Bunlar hamısı aparıb pulundan verirlər. Evləri pulunu alırlar, cənab prezident. Bunu demək istəyirəm. Mən də bunu heç cür edə bilmərəm. Çox sıxma boğmalara saldılar məni. Nə bilim, maşınıma kimi yandırdım bu saha artıqdır deyə. Yandırdım. Bir dükkanım qalıbdı. Yəqin ki, bilmirəm. Əgər mənim şikayətimə baxılmasa, yəqin ki, o dükkanı da yandırarıq. Qoy elə bağlarımız ölür-yölür, elə belə öləyik. Çətinlikdən mən müraciət edirəm də qardaş. Bəlkə bu bəzi məmurların heç olmasa qarnı doya. Doğrudan günləri prezident haqqında çıxırlar. Bütün gördükləri işlərin hamısı prezidentimizə minusdur. Bunu da deyirəm, qoy cənab prezident də bilsin, xanım da bilsin, hörmətli xanım bilsin. Günləri bu başçılardır, bu rəislərdir, bu Gəncə şəhərinin baş prokurorudur. Bunlar hamısı burada yiyintiyə oturubdurlar. Qardaş, dəfələrlə ölkə bağçımızın bağışlasın mənim göstərəcəm, baba, hamısı. Bütün burada gör nə qədərdir, cənab prezident. Doğrudan gör nə qədərdir. Baxın, hamısını bir-bir bağışlayın da, qoy çıxarmasın. Bunların hamısı nədir, cənab prezident? Baxın, gör, doğrudan bunlara biz nə qədər pul xərcləyirəm mən. Sizin verdiyiniz pensiyanı verirəm hamısını bunlara, cənab prezident. And ola Allahın böyüklüyünə. Bunların birisi nə qədər, bunun hamısı pulundandır, görün nə qədərdir. Bir baxın buna, mən bunları bir-bir sayım belə. Müdafiə naziri, yazır sosiala, kimdir, bu adlarını da bilə bilmirəm savadsızlıqdan. Mehriban xanım, sizə yazılır, cənab prezident sizə yazılır, baş prokurora yazılır, Milli Məclisə yazılır, nə bilim, bu Abbasman Elmirə Qafarovya, hamısından da bu beləcənə qəbul olundu. İndi gəlir mənim məktublar, cənab prezident. Narahat olmayın, 2018-ci ilə kimi şeylər var, qərar var ki, veriləcəkdir. Mal deyirlər ki, sən ölmə, görə 2028-də kimi yaşaya bilirsənmi ki? Belə mal deyirlər, hamısı rədd cavabıdır. Bir dənəsindən gəlm, çünki sizin xəbəriniz yoxdur. Qardaş, bu xalq qarşısında 1000 manat pensiya alır. Mən alıram 160 manatdan, ha prezident. Bir belə də pullarımın hamısı gedir bu məktublara.